Salam aleyküm əziz dostlar, hər vaxtınız xeyir olsun. Mən Arışıq Daşqın İbrahimov. Sizləri Astaranın ən gözəl kəndlərindən biri Miki kəndi ilə salamlayıram. Əziz izləyicilər, hal-hazırda sabah bizim Bakıya olan sifarişlərimizdən biridir. Bal sizin ünvanınızdan hardan gəlib çıxacaq? Astara rayonunun Miki kəndindən. Bir dənə təbiətin gözəlliyinə baxın. Arxanı da çək, baxsınlar. 100% bal əldə eləmək istəyirsinizsə, Arçı Daşqına, yəni mənə müraciət eləyə bilərsiniz. Qeyd olunan nömrə ilə 055 607 57 07 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Bu balonumuzu Müslüm əmi bizdən Bakı şəhərində sifariş verib. Plus bir balonda xarramış bal. Gətir bunu da yaxından çək. Baxın əziz dostlar. Bax, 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 bax. Baxın ərimiş yağ kimi bal xarraşıb. Sifariş eləyə bilərsiniz və yeni il kampaniyamız var. Bir balon bal alırsınız, 1 kilo da bal üstündə hədiyyə olaraq sizin ünvanınıza kimi də göndərmə bizlikdir. Həm xarramış balda, həm də ki duru balda, yəni fərqi yoxdur. Hansı baldan bir balon alacaqsınızsa 1 kilo da üstündə hədiyyə olaraq ünvanınıza kimi də göndərmək bizlikdir. Azərbaycanın bütün bölgələrinə də çatdırılmamız tam pulsuz şəkildədir. 055 607 57 07 nömrəmizdən əlaqə saxlaya bilərsən. Gətir mən bunu yaxından çək. Bax, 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 bax. Maşallah olsun, maşallah olsun. Tam təbii baldır. 100% arxayınçılıqla alıb istifadə edə bilərsiniz. Ay maşallah. Bir balon adi bal, bir balonda xarramış baldan. Sifariş verib əmimiz. Sifariş nömrəsi 055 607 57 07 nömrəmizə bu gözəl təbiətdən balı göndərəcəm düz ünvanınıza kimi. Çox sağ olun, təşəkkür edirəm.